Salam dostlar. Mən indi dostum dilli açıldı, indi ağlayım. Sevincimdən ağlayım, sən qeyrətinə qurban olum. İnşallah bütün dil açılmayanların dil açılsın. Sosial şəbəkələrdə yayılan bir video hər kəsi həm sevindirib, həm də kövrəldi. Belə ki, 2-ci Qarabağ savaşında güclü partlama nəticəsində danışığını itirən bir əskərimizin dili açılıb. Hərbiçi dostları sevinərək onu bu cür təbrik ediblər. Bax, danış da, salam dostlar belə. Salam dostlar. Gəl, xaş eləm. Nə tərsiz? Gəl, dil açıldı dostlar. Ağlama, yaxşı. Ağlama. Ağlama. Dil açılıb deyən dostlar, Allahın dostu. Sevinç yaşı başqa şeydir, Allahın dostu. Bu boğulan gülüb boğulan açdı. Şükür Allah'a. Şükür Allah'a dil açıldı. Bəri baxayım, qoy cəmat baxsın sənə, dua eləsinlər. Dua eləsinlər. Belə dostlar, danış, danış, danış. Şükür Allah'a, dilim açıldı. Çox sevindim Allah'a. Şükür. Yəni qardaş, belə də dil açıldı da qutardı.